Dəqiq oturursunuz. Buraya gəlsin, bir dəqiq yeyib bitmək. Qardaş, yaxşı, yaxşı. Nədir yaxşı? Sən zarar, sən zarar deyirəm. İki dəqiqə gələm. Nədir yaxşı, nədir əzəmət, yaxşı. Burada hər yerdə obyekti var, hər yerdə obyekti var. Əzəmət, nə əziyyət çəkir? Çox çox yoxdurmu, nə olur? Dostlarım, qardaşlarım, sağ ol, çox sağ ol, ay əzəmət. Nəsə güclü iş var, yoxsa bu özü qulluq eləməz. Çox sağ ol, çox sağ ol, ay əzəmət. Ədi yaşdana şirinlik Yaxşı, yaxşı, yaxşıdır, əladır. Buna bax, buna bax. Eşdirsən mi? Bu, nəsə, bu pullu iş var, ha? Bunun özü qulluq edirsə, nəsə gözün burdan su içmir. Ay Əzəmət, hadi bir yerindirən özümüz gələ götürək. Ay, nəyidir, ay, siz ancaq istirahat eləməlisiniz burada. Əzəmətin yanına yalnızca... Keyfedirin sadədə, etinə almanım edə Beşinli həyatı, yiyib bitirir hər gedə Keyfedirin sadədə, etinə almanım edə Əzəmət! Bu nədir, bu nədir, maşallah, maşallah. Yılmasan, dökmüsən yenə. Bəki, qarqalı yeməkdən qarqalıya dönmüşəm. Bəh, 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 bəh. Əzəmət! Maşallah, deyirəm, həmişə deyirdin ki, qulluq eləyəcəm, sizə qulluq eləyəcəm. Axır ki, həmin gün gəldi, çıxdı. Gəldi, çıxdı, çöşü. Çavalardan götürür, çavalardan. Müş olsun, müş olsun, yeyin. Əzəmət, deyəm, maşallah, bütün bu xəritədə baxırsan, libo yerdə toşqan vardı, ana gəldin, İvanovda da bir dənə belə. Bax, elə deyirsiniz, mən sizdən incəyirəm. Əzəmət sənin toşqan. Əzəmətin obyekti sizin obyektinizdə, biz qohumuq, biz. Hədi, yaxşı. Ana yemək yedi, yemək yedi. Hədi, yaxşı. Yavaş, yavaş, sən zan yavaş, nuş olsun. Bak, keçən dəfə oturmuşuq. Şeydə, internetin qabağında. Oturmuşuq, açmışıq bu nədir xəritə, Google xəritəsi. Açsam. Deyirəm, aşıcım, maşallah, buna bax, adam fəxr eləyir. Bax, Lüboy rayon, Lüboy teritoriya, barmağına hara uzadırsan, Əzəmətin adı çıxır. Elə danışırsınız, adamın ürəyi açılır, inansan, qovun. Ona görə, Əzəmət, biz səninlə həmişə fəxr eləmişik. Bak, keçən dəfə, tutuşun toyunda da, gəlməmişdin. Bax, kim götürürdü? Mən nə qədər pul göndərmişəm o toya. Kim sağlıq qaldırırdı? Əzəmət, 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 Əzəmət. Nə biləm, hələ oradan telefonla zəng elədin, səsin də düşdü. Toydan nəslimiz fəxr eləyir səndən. Fəxr eləyir ki, o mənim telefonumdur. Əzəmət, kim yoxdur? Qardaş, can, can. Biz də belə pis deyilik. Eşidirsən, günə 2 tır qarğıdalı satırdım. Təzə biznesdir. Hey, qarğıdalıda bir çöpü pul yoxdur. Ay, kişi, nə danışırsan? Hə, tıras almışdıq hələ. İvanovdan girişi yoxdur mu? Orada bir dənə balaca qazan qoymuşdum. Nə danışsın? Maşallah, maşallah. Sən oturub motosikletdən, mən də vurmuşam belən şu qarqdalları uzun. Özün bilirsən də, şoşunun ələ yüngüldür. O məsəldəndir, qardaş, maşın saxlayıb 6 qarqdalı, 5 qarqdalı, günə 2 tır qarqdalı satıb. Onu birdən şəmi qayıtdı ki, Əzəmət problemə düşüb. Problem bir siz nədir? Problem, indi yersiz müş olsun da, yəni qanınızı qaraltmaq istəmirəm, yemək vaxtı. Mənim bu şarlıq evim yoxdur. Ha, qardaş, mənə mal ət əvəzinə at əti sırayırlar. Ha, yox, söyləmə olar, ha. Ha, buradayam, ha, buradayam. Siz elə mənə deyib, gülən görürsünüz, elə bilirsiniz, mənim problemimiz adım yoxdur. Ha, qohum, qey, qohumunuza buradan bura at əti sırayırlar, oturub burada yeyib, siz kef edirsiniz. Əkki, hardan bildin, axa? Sən hardan bilirsən, axa, at əti? Ha, həmin ətdən şadlıq evində toydu. Həmin ətdən kebab elədim, verdim cəmata. Akşam toydan sonra evin yiyəsi gəlib, ev yiyəsi gəlib, at kimi durub üzümə ki, mən səndən 15 manatdan danışmışam. Həmin 15 manatdan danışardım, mənə bax, əvvəllər mal ətindən verirdim. Gəlirlər 5 manat, 1000 manat verirlər, çıxıb gedirlər. Ata deyib, at kimi durublar üzümə. Nə danışırsan? Şəmi, elə mən inanmadım, Şəmi. Bax, mən bildim ki, elə belə də ola bilməz. Dedim ki, bu məsələnin axırına çıxacam. Munis yoxdur qardaşım. Apardım bu ətdən, götürdüm, getdim qardaşım gilə, axşam kebab elədik. Sən öyle kebab elə təzəcəm, yedik, qutardıq, ağzımızı silməyə usbət eləmədim. Çıxdı, at kimi üzümə dürəndi ki, evimdən 6000 pul oğruyub, sən oğramsın. Ha, Munis, doğma qardaş, qardaş, at kimi. Mənim işlərim də var səndə. İndi biz nə inəyək, bax biz nə qayıram? Mənə əsas maraqlandıran həmin adamı tapmaqdır. Kim mənə sırayıb soyadı, həmin adamı tapırsınız. Ortadan nə qazandıq həmin adamdan? Əlləliyə qardaş kimi bölürük. Həndi ondan sonra da mənim qardaşımıza hörmətini nə eləyərsiniz, eləyərsiniz. Şən məllim, sən məllim. Çavaf ye, sən çavaf ye. Şən məllim mənə zəng eləyəndə, sən zəng eləyəndə Şən məllim dedi ki, qrup niş var. Ay, sağ ol. Dedim ki, Əzəmət belə xırda şeylərə girişməz. Biz o boyda biznesi turluyub gəlmişik. Halaldır sən. Əzəmət, Əzəmət. Necə ki, Şəmi bundan əvvəlki problemlərini həll eləyib? Bəli, bəli. Yəni, hər bir şeyində
Eləcə də bu problemin axırına biz çıxacağıq. Bəli, bəli. Mən ancaq o ümidlə sizi çağırmışam. Bəli, biz bura ona görə gəlmişik ki, biz həmin o problemi həll eləyək, Əzəmət. Sənin üzündə ağardaq ki, səhər sürülüb hansı bir məclisdə indi söz düşəndə deyəsən ki, mənim bu problemimi Şəminə çökəllədi. Telefon qoy bura. Qıraq adam deyilsən, sən özümüzünküsən. Biz gedib qıraq söhbətlər həll eləyirik. Ona görə də mən də sizi ona görə çağırmışam. Xəbərlərdə bizim gördüyümüz o şeyləri göstərdilər. Hə, yaxşı yazmışam. Hə, televizora zara çıxırsınız. Bə xəbərin yoxdur. Bə yaxşı. Hə, yaxşı. Nə yaxşı. Dostlarım o RT1-i, Pervi kanalı. Hə, inanırsan da bizi göstər. Zəng gəldi kimə? Şəmi, Yestel. Hə, nə olub, qulaq ayırmısınız? Gerə bəs belə-belə şəhərdə restoranlara şeytin əti satırlar. Nə, meşşəy əti satırlar, at əti satırlar. Hə, bəs nə olub, nə məsələdir? Onun ətini özün ye, sümüyünü ver itə qurda. Səkkiz nəfərdən ibarət mütəşəkkil cinayətkar dəstə yaxalanır. Banda. Şökü də şeydir, şahid də. Hə, məybası yaxalanmışıq. Ay, nə tör yaxaladıq, əki? Saldıq hanama yaxaladıq küfrədik. Giz-giz danışır. Nətər yaxaladıq? Nətər yaxaladıq? Yaxaladıq. Bütün işləri babuz ayırlıdır. Narsan. Hələ deyin də o sözü bilmirəm. Bütün televizorlar, radiolar, jurnallar hamısı bizdən yazdı ki, hə, o yaxara halal olsun ki. Hədi, nə olub, nə? Gelib yaxalıq da tutub da. Ona görə də Əzəmət, sən belə bir iş gör. Can. Yemək, içmək, o heç, o samosa böyük. Sən bizə bu atın ətindən gətir, biz baxaq görək bu ət nə rəng olur, nətər olur, bir kebabın pişir, bir gətir, bu dadına baxaq görək bu nətərdir. Necədir ki, səhərsi günü biz gedib at əti tapanda arıca bir dadına baxan kimi bilək ki, at ətidir bu. Ay, Şəmi, özüm ölüm ondan qalmayıb. Nətər qalmayıb? Qalmayıb, iki cəşiş at əti qalmışdı, onu da bir deyək, kebab elədim, elə sizə verdim və səlam. Onunla da qalmayıb, yediyimiz at ətidir, bayaq. Bıraq bayıq ayaq, hə? Hə, biz qardaş, hep qohumuq. Dadına da baxın, da. Hə, ol da. Hələ qədər ət qalır. Mən də bir ədi ağa, sən də bir ədi ağa. Qızı babalar gedə gəzək, davay bir ədi ağa. Davay bir ədi ağa, davay, davay bir ədi ağa. Mən də bir ədi ağa, sən də bir ədi ağa. Babalar gedə gəzəy, davay bir radyoqa, davay bir radyoqa.